Şamaxı Yaradıcılıq Mərkəzində Azərbaycanın xalq rəssamı, professor, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü Arif Hüseynovun anadan olmasının 80, yaradıcılıq fəaliyyətinin 55 illiyinə həsr olunan sərgi keçirilib. Sərgidə Azərbaycanın klassik nağılları, klassik şairlərin əsərləri və Azərbaycanın aşıq yaradıcılığına həsr olunan rəsm əsərləri nümayiş olunub. Mədəniyyət, təhsil və ictimaiyyət nümayəndələrinin də iştirakı ilə keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı və digər şəxslər yubilyarı təbrik ediblər və ona yaradıcılıq uğurlar arzulayıblar. Bölgələrdə yaşayan yaradıcı gənclərin Azərbaycanın tanınmış yaradıcı simaları ilə tanış olması və işlərindən bəhrələnməsi, onların estetik tərbiyəsinə müsbət təsirin artması məqsədi ilə keçirilən bu tədbir şəhər sakinləri tərəfindən maraqla qarşılanıb. Bugün Şamaxı şəhər yaradıcılıq mərkəzində əməkdar rəssam, xalq rəssamı Arif Hüseynovun yubileyi, 80 illiyi və yaradıcılığının 55 illiyinə həsr olunmuş sərgi təşkil olunmuşdur. Arif müəllim kimi dəyərli, dünyaca məşhur sənətkarımızı bugün biz burada qonaq etdik, ağırladı. Onun sənət əsərlərini sənətsevərlərə, rəssamlara təqdim etdik. Şəhərimizin sakinləri tanış oldu Arif müəllimin yeni əsərləri ilə. Xalq rəssamı Arif Hüseynovun yaradıcılığının 55 illiyinin və eyni zamanda özünün 80 illik yubileyinin təşkil olunması və bunun eyni zamanda Şamaxıda da qeyd olunması düşünürəm ki, mədəniyyət sahəsində maraqlı məqamlarla yada qaldı. Bugünkü tədbirə gələn həqiqətən onun əl işlərindən, çəkdiyi rəsimlərdən xüsusi zövq aldılar. Burada demək olar ki, nümayiş olunan əsərlər, onun yaratdığı dərin ideyalara, fikirlərə malik olduğu əsərlərin hamısı maraqlıdır. Amma burada mənim diqqətimi bir əsər cəlb elədi. Azad Ağdamda olan Azan Səsi adlı əsər. Həqiqətən də burada bu həm gurur verici, həm biraz kövrək məqamlı olan bir əsərdir. Və bunun xüsusilə bu adda olması bir daha bizim tariximizin, millətimizin, xalqımızın şanlı qələbəsini xatırlayırıq. Şəmsistan Fikrətli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.